إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الواجيز كتابını oxumağa devam edirik. Dəst namazı pozan amillər bölümündə qalmışıq. Şeyx müəllif, yəni Hafizahullah buyurur ki, navaqiduhu, dəst namazı pozan amillər. Birinci, mə xaraca minəs-səbiləyni əl-qubul və dubur min bəulin əv qaitin əv rih. Ön və arxa ifrazat çıxışlarından xaric olan sidik, nəcis və ya yel. Yəni, müəllifin sözünün zahiri, yəni onu bildirir ki, öndən və arxadan çıxan, yəni ifrazat çıxışlarından çıxan, yəni hər bir şey dəstəmazı pozmur. Dəstəmazı pozan yəni, bövüldür, nəcisdir və bir də yeldir. Və yaxud vadi və yaxud da məzidir. İndi sual indi ortaya çıxır ki, əgər başqa şeylər çıxarsa, pozulmuyor, yaxud da başqa şeylər çıxırmı? Bəli, qadının yəni ön ifrazat yerindən yel çıxır. Və bu yel haqqında alimlər ixtilaf ediblər. Dəstəmazı pozur, yoxsa pozmur. Və müəllifin sözünün zahirinə görə də bu yel dəstəmazı pozmur. Yəni, öndən çıxan bu yel dəstəmazı pozmur. Yəni, daha racih olan da, yaxın olan da elə budur. Sonra dəlil olaraq gətirir ki, bunların dəstəmazı pozmasına, لقول الله تعالى أو جاء أحد منكم من الغائط وهو كناية عن قضاء الحاجة الله تعالى buyurur veya ayak yolundan geldiğiniz zaman ayedeki ayak yolundan sözü ifrazat çıkışlarından haric olan ifrazat manasını taşıyır. ولقول النبي صلى الله عليه وسلم لا يقبل الله صلاة أحدكم إذا أحدث حتى يتوضأ فقال رجل من حضرموت ما الحدث يا أبا هريرة قال فساء أو ضراط Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki hədəs edən dəstəmaz almayınca Allah onun namazını qəbul etməz. Hadramovtdan olan bir kişi, Hadramaut Ərəbistan yarımadasında yer adıdır, hal-hazırda Yəmən ərazisində yerləşir. Deyir ki, ey Abu Hureyra, hədəs nə deməkdir? Abu Hureyra deyir ki, səsli və ya səssiz yel. Səsli və yaxud da səssiz yel hədəs adlanır. Və sonra buyur, kəmə yanquduhu xurucul Məziyi vəl-vədi. Dəstəmazı pozan digər amil məzi və ya vədinin ifraz olunmasıdır. Buna dəlil olaraq, An İbn Abbas radiyallahu anhümə qal, Əl-məniyu vəl-vədiyu, Əl-məniyu vəl-vədiyu vəl-mədi, Əmməl-məniyu fəhüvəl-ləzi minhul ghusl, və əmməl-vədi vəl-mədi fəqalə iqsil zəkərəkə əv məzəkirəkə və təvadda vuduəkə lissalə. İbn Abbas radiyallahu anhümə deyir ki, məni, məzi və vadinin hökmü belədir. Məni ifraz olunduqda qusul alınır, məzi və vadi ifraz olunduqda isə cinsiyyət orqanını yu və namaz üçün aldığın dəstəmazı al. İkinci dəstəmazı pozan amillərdən ən-nəvmul müstəğriq, dərin yuxudur.
dərin yuxudur. Əlləzi lə yəbqa ma'ahu idrak, səvaən kənə mümkənən məqadətuhu minəl ardı əmlə. Yəni, bu, yatan insanın yuxuya tam qapanması deməkdir. Bədənin oturacaq hissəsi yerdə ola-ola oturub yatmaq, digər vəziyyətdə yatmaqdan fərqlənmir. Yəni, möhkəm oturuş deyilir. Yəni, bəzilər bunu fərqləndirdiyi üçün gətirir. Yəni, fərqi yoxdur. Hansı formada dərin yuxuya gedərsə və onda artıq hisslər qalmazsa, ətrafdakıları eşitməzsə, dəstəmazı pozur. Lihadith Safvan ibn Əssəl qalə kənə Rasulullah sallallahu aleyhi və səlləm yəmuruna idə künnə səfran ən lə nənzi xifəfənə thələfətə əyyəmin və ləyəlihinnə illə min cənəbə. Lakin min ghaitin wa bawlin wa nawmin fasawwa an-nabiy sallallahu alayhi wa sallam bayna an-nawmi wal bawli wal ghait. Safvan ibn Əssəl deyir ki, biz səfərdə olarkən Peyğəmbər sallallahu alayhi wa sallam bizə cənabət halı istisna olmaqla yüngül və ya ağır su başına getdiyimizə, yaxud yuxuya daldığımıza görə 3 gün xoflarımızı çıxarmamağı əmr edərdi. Bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm dəstəmaza təsir baxımından sidik və nəcislə bərabər tutmuşdur, yəni yuxunu. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm yuxunu dəstəmaza təsir baxımından sidik və nəcislə bərabər tutmuşdur. Yəni, necə ki, nəcisdir, böyüldü, dəstəmazı pozduğu kimi, yuxu da dəstəmazı pozur. Və burada keçir ki, səvaən kən mümkənən məqadətuhu, yəni, fərqi yoxdur. İstəyir yerdə oturuşu, möhkəm oturuş olsun, və yaxud yox. Çünki bəzi elm əhli belə fərqləndirmişdir ki, insan əgər möhkəm oturduğu halda yatarsa, dəstəmazı pozmur. Dəstəmazı pozulmur. Və şeyx isə burada gətirir ki, yəni bu zəruri deyil. Hər hansı bu formada əgər dərin yuxuya gedərsə, artıq yəni pozulur. İstisna olunan odur ki, ətrafında olanları eşitməsidir. Yəni, bəzən insan oturduğu halda yatır, ətrafdakıları eşidirsə, onda pozulmur. Yox, əgər ətrafdakıları eşitmirsə, onda artıq pozulur. Və həmçinin dəlil olaraq yenə Əli radiyallahu anhudan gətirir. Deyir ki, qalə Rasulullah sallallahu aleyhi və səlləm, Əl-aynu vikəussəh, fəmən nəmə fəliyyətəvadda. Əli radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və sələm belə dediyim rəvayət edir. Göz arxa orqanın kəndiridir, ipidir. Kim yatarsa dəstəmaz alsın. Vəl-vükə bi kəsilvə əl-xəytun ləzi yurbatu bihi əl-xəritə və səyüftəxu bi fəthissini əl-muhmələ və kəsilhə əl-müxaffəfə əl-dubur. Hədisdə deyilən oyaq olmaq arxa orqanın ipidir, kəndiridir. Sözlərinin mənası belədir ki, oyaq olmaq ifrazatın çıxmasını qoruyur. İnsan oyaq olduqca bədənindən çıxanları, yəni hiss edir. Yəni vəl-məna əl-yəqada vəkə-ud-dubur əv hafiza mə fihi minəl xuruc li-ənəhu mədəm müstəqilan əhəssə bimə yəxrucu minhu. Yəni, bu hədisdə açıq aydın gəlir ki, Əl-aynu vikəusəh. Yəni, göz, yəni, arxanın ipidir. Kim yatdısa, dəstəmaz alsın. Çünki yatdığı zaman artıq insan özündən çıxanı hiss etmir. Yəni, bu baxımdan da dərin yuxu,
dəstəmazı pozmuş sayılır. Üçüncü dəstəmazı pozan amillərdən zəvalul aqli bi sukrin av maradin. Xəstəlik və ya sərxoşluq səbəbi ilə huşunu itirmək. لأن الذهول عند هذه الأسباب أبلغ من النوم. Yuxuya nisbətən belə hallarda bədənə hakim olmamaq daha realdır. Əgər yuxu pozursa və ağlın sərxoşluq və ya xəstəlik səbəbi ilə itməsi isə daha şiddətlidir. Yəni, insanın özündən getməsi, xəstəliyə görə və yaxud hadisədən, hər hansı bir hadisədən sonra və yaxud qızdırmadan sonra və yaxud da ola bilər ki, narkoz verilir. Yəni, bununla da insanın ağlı gedir və bu da bundan sonra insan dəstəmaz almalıdır. Bütün bunlar hamısı dəstəmazı pozur. Və şeyx buyurur ki, لأن ذهول عند هذه الأسباب أبلغ من النوم. Yəni, ağlın getməsi, narkoz vasitəsi ilə və yaxud sərxoşluq yuxudan daha şiddətlidir. Əgər yuxu pozursa dəstəmazı və ağlın getməsi isə, insanın özündən getməsi sərxoşluq səbəbi ilə, ağlın getməsi və yaxud narkozla bu daha şiddətli, yəni bunlar da artıq pozur. Və həmçin dördüncü dəstəmazı pozan amillərdən məssul fərci min qeyri haini idə kənə, yəni bi şəhvətin. Cinsiyyət orqanlarına bilavasitə şəhvət hissi ilə toxunmaq. Yəni bilavasitə, yəni vasitəsi, maniə olmadan. Liqavli sallallahu aleyhi və səlləm mən məssə zəkərəhu fəliyyətəvadda. Bu da hədisə əsasən Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, kim cinsiyyət orqanına əl vurarsa dəstəmaz alsın. Və həmçin bu var, digər hədis də vardır. İdə afda ahadukum bi yədihi ilə farcihi وليس بينهما سترة ولا حجاب فليتوضا. Yəni sizdən biri maniyə olmadan cinsiyyət orqanına toxunarsa dəstəmaz alsın. Yəni burada şeyx şərt gətirir. Yəni, dəstəmazın pozulması üçün birinci şərt maniyəsiz toxunmadır və ikinci şərt isə şəhvətlə toxunmağı gətirir dəstəmazın pozulması üçün. Və qavlu sallallahu aleyhi və səlləm həl huvə illə bidatun minkə. Başqa hədisdə cinsiyyət orqanı əl vurduqda dəstəmazın pozulub-pozulmaması haqqında sual verənə Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, məgər o sənin bədəninin bir parçası deyilmi? Yəni, toxunma ilə bərabər şəhvət hissi olmadıqca həmin orqan bədənin bir hissəsi sayılır. Yəni, fəhvə bidatu minkə illəm yəqtərin bilməssi şəhvə. Liənəhu fi hədil hələ yumkünü təşbihuhu. Təşbihu məssul uduvi bi məssi uduvin axar minəl cismi. Çünki orqana şəhvəsiz toxunmaq bədənin hər hansı hissəsinə toxunmaq kimidir. Amma şəhvət hissi ilə toxunmaq isə bədənin başqa üzvünə toxunmaq kimi deyil. Bi xiləfi mə ilə məssəhu bi şəhvətin fəhinə idin lə yüşbühü. Məssuhu məssəl udvil axar, liənnəhu lə yəqtərinu adətən bi şəhvə və hədə əmrun beyinun kəmə tara. Amma şəhvət hissilə toxunmaq isə bədənin başqa üzvünə toxunmaq kimi deyil, çünki adətən başqa orqanlara şəhvət hissi ilə toxunulmur. Yəni, bunun barəsində də, yəni bu cür
verilən izah haqqında da yəni ixtilaf vardır və bəzi alimlər gətirir ki, sadəcə toxunmaq belə maniyyəsiz toxunmaq pozur və bəziləri isə deyir ki, toxunmaq pozmur, tutmaq pozur. Çünki iki hədis gəlir, bir hədisdə gəlir ki, kim toxunarsa dəstəmaz alsın və digər hədisdə isə gəlir ki, səndən yəni bir parçadır. Və ona görə də alimlər bu iki hədisi cəm edərək bu nəticəyə gəliblər. Ya şəhvətlə toxunmaq pozur və yaxud da toxunmaq yox, tutmaq pozur. Xülasə oldu ki, cinsiyyət orqanına toxunan zaman dəstəmazın pozulması üçün müəllif rahimeullah iki şərt gətirir. Birincisi, mani olmadan birbaşa toxunmaq və ikinci şərt isə gətirir ki, şəhvətlə toxunmaq. Və beşinci isə dəstəmazı pozan amillərdən beşinci əklu ləhmil ibil dəvə əti yemək. Dəvə ətini yemək. Bu da dəlil olaraq li hədisi Əl-Bəra ibn Azib radiyallahu anhu qala Rasulullah sallallahu aleyhi və səlləm təvaddau min luhumil ibili və la təvaddau min luhumil ghanəm. Bəra ibn Azib radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Dəvə əti yedikdən sonra dəstəmaz alın, qoyun əti yedikdən sonra isə dəstəmaz almayın. وعن جابر بن سمرة رضي الله عنه أن رجلا سأل النبي صلى الله عليه وسلم أأتوضأ من لحوم الغنم؟ قال إن شئت توضأ وإن شئت لا تتوضأ. قال أأتوضأ من لحوم الإبل؟ قال نعم توضأ من لحوم الإبل. Cabir ibn-i Samura radiyallahu anh deyir ki, bir kişi Peyğəmbərdən sallallahu aleyhi ve sellem soruşdu, qoyun əti yedikdən sonra dəstəmaz alınmı? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, istəsən dəstəmaz al, istəməsən alma. Kişi dedi, bəs dəvə əti yedikdən sonra dəstəmaz alınmı? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, bəli, dəvə əti yedikdən sonra dəstəmaz al. Və bundan sonra gəlir, mə yəcibu ləhul vudu, mə yəhrumu aləl-muhdif. Hansı hallarda dəstəmaz almaq vacib sayılır? Yəni, dəstəmazsız şəxsə haram olan əməllər. Onlardan birinci, əs-saləh, yəni namazdır. Namaz dəstəmazsız insana haramdır. Bu dəlil olaraq Allah Teala buyurur, Ya eyyuhəllədinə əmr, idə qumtu inə s-saləti fəğsilu vücuhəkum. Allah Teala buyurur, ey iman gətirənlər, namazda durduğunuz zaman, durmaq istədiyiniz zaman üzünüzü yuyun və ayənin ardı gəlir. Və həmçinin hədis olaraq Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur, Lə yəqbəlullahu salətən bi ğeyri tuhur. Allah Teala dəstəmazsız namazı qəbul etməz. Və ikinci, haram olan əməllərdən evi tavaf etməkdir. Yəni, dəstəmazsız tavaf etmək olmaz. Liqavlihi sallallahu aleyhi və səlləm, bu da Peyğəmbər sallallahu aleyhi və səlləm sözünə görə, Ət-tavafu bil-beyti salə, Kəbəni tavaf etmək namazdır. İllə ənnə Allahə əhəllə fihil kələm. Amma Allah bu zaman danışmağa icazə vermişdir. Yəni, istisna olunan odur ki, Allah Teala danışmağı izin verib namazda, amma özü isə namazdır, yəni tavafda danışmağa icazə verib. Yəni, tavafı namaz adlandırdı, sadəcə istisna olunan, fərqli olan, namazdan fərqli olan, tavafda danışmaq icazəlidir. Və bundan sonra gəlir, Mə yüstəhəbbu ləhul vudu. Hansı hallarda dəstəmaz almaq müstəhəb sayılır?
Birinci, zikrullahi azzə və cəl. Uca Allahı zikr etdikdə. Li hadis el-Muhacir ibn Qunfuz ennehu sallama ala'n-nebi sallallahu aleyhi ve sellem ve huve yetevadda felem yarudda aleyh hatta tevadda faradda aleyhi ve qala innehu lem yemna'ni en arudda aleyke illa enni karihtu en azkurallaha illa ala tahara. Muhacir ibn Qunfuz radıyallahu anh der ki peygamber sallallahu aleyhi ve sellem destemaz alarken ona salam verdim. Amma Peyğəmbər sallallahu aleyhi və səlləm dəstəmazını bitirənə qədər salamı qaytarmadı. Dəstəmazdan sonra salamı qaytarıb dedi, sənə cavab verməməyimin səbəbi dəstəmazsız Allahı zikr etməmək arzumdur. Yəni, mənə mani olan dəstəmazsız Allahı zikr etməyimdir. Və ona görə dəstəmazı tamamladıqdan sonra salamı qaytarmışdır. İdən yüstəhəb limən aradə ən yədkürəllahu tələ ən yətəvadda. Və bu dəlildir ki, dəstəmaz zikir etmək istəyən insan dəstəmaz alması müstəhəbdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də bizim nümunəmizdir. Və həmçinin, yəni hansı hallarda dəstəmaz alma müstəhəbdir? O hallardan biri də yuxudur, yatmaq, yatmazdan əvvəl. Limə rəvahul bəra ibn-i Azib radiyallahu anhü qal, qalə nəbiyyü sallallahu aleyhi və səlləm, İzə ətəytə məcəəkə fətəvəddə vuduəkə lissalə, thümmə təcə alə şiqqikəl əymən, thümmə qul. Bəra ibn-i Azib radiyallahu anhü Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyin rəvayət edir. Yatağına gəldikdə namaz üçün dəstəmaz aldığın kimi dəstəmaz al və sağ tərəfin üstə uzanıb de. Allahumma əsləmtu nəfsi iləyikə və cəhdu vəchi iləyikə və fəvvattu əmri iləyik və əlcətu zahri iləyikə rəğbətən və rəhbətən iləyikə lə məlcəə və lə məncə minkə illə iləyik. اللهم آمنت بكتابك الذي أنزلت ونبيك الذي أرسلت فإن مت من ليلتك فأنت على الفطرة واجعلهن آخر ما تتكلم به. Yəni bu duanı oxu deyir. Allahım nəfsimi sənə təslim etdim, işimi sənə həvalə etdim, üzümü sənə çevirdim, sənə ümid edərək və səndən qorxaraq, sənə kürəyimi çevirərək sənə arxalandım, sənə pənah gətirmək və səndən çəkinmək ancaq sənə üz çevirməkdədir. Endirdiyin kitaba və göndərdiyin Peyğəmbərə iman gətirdim. Əgər bunu deyib ölsən, fitrət üzrə müsəlman kimi öləcəksən. Bunu ən axırda oxu, yəni danışdıqlarının ən sonuncusu olsun. Və üçüncü isə, dəstəmaz alınması müstəhəb olan əməllərdən cənabətli olandadır. Əl-cünub. İzə aradə ən yəkulə, əv yəşrəbə, əv yənəmə, əv yuavidəl cimə. Boynunda cənabət quslu olan şəxsin yemək, içmək, yatmaq və ya təkrar cinsi yaxınlıq etmək istədikdə dəstəmaz alması müstəhəbdir, yəni yaxşıdır. An Aişə radiyallahu anha qalat kana an-nabiy sallallahu alayhi ve sellem idha kana junuban fa arada an ya'kula aw yanama tawadda'a wudu'ahu lis-salah. Aişə radiyallahu anha deyir ki peyğəmbər sallallahu alayhi ve sellem cənabətli olarkən yemək və ya yatmaq istədikdə namaz üçün aldığı dəstəmazı alardı. وعن عمار بن ياسر رضي الله عنه أن النبي صلى الله عليه وسلم رخص للجنوب إذا أراد أن يأكل أو يشرب أو ينام أن يتوضأ وضوءه للصلاة. Ammar ibn Yasir radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yemək, içmək və ya yatmaq istəyən cənabətli insana namaz üçün aldığı dəstəmazı alıb, sonra bu əməlləri etməsini rüsxət vermişdir. Və an Əbi Səid radiyallahu anhu anin Nəbi sallallahu aleyhi və səlləmə qal, İzə ətə əhədukum əhləhu thümmə aradə ən yəudə fəl yətəvadda. Əbu Səid radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir.
biriniz ailəsi ilə yaxınlıq edib, sonra yenidən istəsə dəstəmaz alsın. Yəni, yenidən yaxınlıq etmək istəsə dəstəmaz alsın. Həmçinin dəstəmazın müstəhəb olduğu əməllərdən qabləl qusli səvaən kənə vacibən əm müstəhəbbən. Vacib və ya müstəhəb, yəni qeyri-vacib qusuldan öncə dəstəmaz almaq da müstəhəbdir, yaxşıdır. Buna dəlil olaraq Ən Aişət radiyallahu anhə qalət Kənə Rasulullahi sallallahu aleyhi və səlləm İzə qtəsələ minəl cənəbəti Yəbdəu fəyəqsilu yədəyhi Thümmə yufriğu biyəminihi alə şimalihi Fəyəqsilu fərcəhu Thümmə yətəvəddəu vuduəhu lissalə Aişə radiyallahu anhə deyir ki Peyğəmbər sallallahu aleyhi və səlləm Cənabət quslu aldıqda birinci əllərini yuyar, sonra sağ əli ilə sol əlinə su töküb cinsiyyət orqanını yuyar, sonra namaz üçün aldığı dəstəmazı alardı. Dördüncü, yenə dəstəmazın müstəhəb olduğu, yəni bundan öncə vacib olanları götürdük, indi isə müstəhəb olan əməllərdən dördüncü deməli, götürdük ki, qusuldan əvvəl istəyir vacib qusul olsun və yaxud müstəhəb qusul olsun. Beşinci isə əklü məməssətun nar, odda bişmiş yeməkdən sonra. Odda bişmiş yeməkdən sonra dəstəmaz almaq müstəhəbdir. Li hadis Əbu Hüreyrə rəziyallahu anhu qala səmi'tu Rasulullah sallallahu alayhi və səlləmə yəqul təvəddəu mimma məssətin nar və huwa məhmulun al istihbab li hadis Amr ibn Umeyyə ad-Damri qal. Əbu Hüreyrə radiyallahu anhu deyək, Peyğəmbər sallallahu aleyhi və səlləm belə eşitdiyini deyir, odda bişmiş yeməkdən sonra dəstəmaz alın. Hədistə qeyd olunan əmir digər hədisə görə müstəhəb mənasına yozulur. Amma Amr ibn Umeyyə ad-Damri deyir, mən Peyğəmbəri sallallahu aleyhi və səlləmin qoyunun qolundan kəsib yediyini gördüm, sonra o namaza çağırıldıqda qalxıb bıçağı yerə qoydu və dəstəmaz almadan namaz qıldı. Yəni, Raitu Nəbiyyə sallallahu aleyhi və səlləmə yəhtəzzu min kətifi şətin fəəkələ minhə fəduiyə ilə salə fəqamə və tarahə sikkin və sallə və ləm yətəvadda. Yəni, bu iki hədisdən ortaya çıxır ki, yəni müstəhəbdir. Yəni bəzən Peyğəmbər sallallahu alayhi və sallam odda bişmiş yemək yedikdən sonra dəstəmaz almış və bəzən də almamış. Və ona görə də müstəhəb olduğu deyilir. Yəni bundan öncə isə gəlir ki, Təvəddəu min məməssətin nar. Buyur, əmr edir ki, odda bişmiş yeməkdən kebab kimi. Odda bişmiş yeməkdən dəstəmaz alın. Amma digər hədisdə isə Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmaz almadan, yəni odda bişmiş yemək yedikdən sonra dəstəmaz almadan namaz qılır. Demək, bu da onu bildirir ki, müstəhəbdir. Yəni, vacib olsaydı, hər bir halda dəstəmaz almalıydı. Sonra yenə gəlir, likulli saləh. Hər namaz üçün dəstəmaz almaq da müstəhəbdir. Hər namaz üçün dəstəmaz almaq müstəhəbdir. Buna dəlil olaraq, li hadis Bureydə, radiyallahu anhu qal kana nabiy sallallahu alayhi wa sallam yatawaddau inda kulli salah falamma kana yawm al-fath tawaddaa wa masaha ala khuffayhi wa salla as-salawat bi wudu'in wahidin fa qala lahu umar ya rasulallah innaka fa'alta shay'an lam takun taf'aluhu fa qala 'amdan fa'altuhu ya umar. Bureyda radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hər namazdan öncə dəstəmaz alardı. Amma Məkkənin fəthi günü dəstəmaz alıb xoflarının üzərinə məs çəkdi və namazları bir dəstəmaz ilə qıldı. Ömər radiyallahu anhu ona dedi, ey Allahın elçisi, sən əvvəllər etmədiyin bir işi edirsən.
Yəni heç vaxt etmədiyin bir işi etdin. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, ey Ömər, mən bunu bilərəkdən edirəm. Yəni qəsdən etdim ki, yəni bir dəst namazla da 5 namaz qılmaq olar. Amma hər namazda dəst namaz alması isə çox vaxt. Peyğəmbər sallallahu aleyhi ve sellem hər namaz üçün dəst namaz alardı. Yəni bu da onu bildirir ki, hər namazdan öncə dəst namaz almaq müstəhəbdir. Və həmçinin müstəhəb olan əməllərdən ində kulli hədəf, hər dəfə dəstəmaz pozulanda dəstəmaz almaq. Li hadithi Bureyd radiyallahu anhu qalə asbaha Rasulullah sallallahu aleyhi və səlləm yovmən fəd'a Bilalə fəqalə ya Bilal bimə səbəqtəni iləl cənnə inni dəxaldul bərihətəl cənnə fəsəmi'tu xaşxaşətəkə əməmi fəqalə Bilal ya Rasulallah mə əzdəntu qaddu illə salleytu rəqqətəyni və lə asabəni hədəthun qaddu illə tavadda'tu indəhu fəqalə Rasulullah sallallahu aleyhi və səlləm li hədəm. Burayı da radiyallahu anhu deyir ki, bir gün səhər Peyğəmbər sallallahu aleyhi və səlləm oyanıb Bilalı çağırdı və dedi, ey Bilal, sən hansı əməl ilə məndən öncə cənnətə girmisən? Çünki mən dünən cənnətə daxil olduqda orada sənin ayaq səslərini önümdə eşitmişəm. Bilal dedi, ey Allahın elçisi, mən hər əzan verdikdən sonra İki rükət namaz qılır və hər dəfə dəstəmazın pozulanda dərhal dəstəmaz alıram. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, demək buna görə. Və həmçinin dəstəmaz müstəhəb olan əməllərdən minəl qeyi, qustuqdan sonra. لحديث معدان ابن أبي طلحة عن أبي الدرداء أن رسول الله صلى الله عليه وسلم قاء فأفطر فتوضأ فلقيت ثوبا في مسجد دمشق فذكرت ذلك له فقال صدق أنا صببت له وضوءه. Ma'dan ibn Abu Talha Abu Darda'dan radiyallahu anh rivayet edir ki, Peygamber sallallahu aleyhi ve sellem gustu sonra orucunu açıp dəstəmaz aldı. Ma'dan deyir ki, mən Dəməşq məscidində sovbəni gördüm və bu hədisi ona danışdım. O dedi, düz deyib. Onun dəstəmaz alması üçün suyu mən tökürdüm. Və həmçinin amillərdən, əməllərdən müstəhəb olması 9-cu mən həmələl meytə, meyti daşıyan üçün də dəstəmaz almaq müstəhəbdir, yəni yaxşı bəyənilən əməllərdəndir. Bu da hədisə əsasən liqavlihi sallallahu aleyhi və səlləm mən ğassələ meytən fəlyəqtəsil və mən həmələhu fəlyətəvadda. Ölünü, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ölünü yuyan qusul, onu daşıyan isə dəstəmaz alsın. Yəni, burada gələn əmir müstəhəbliyi bildirir. Yəni, ölünü yuyan insanın qusul alması, yəni vacib deyil, müstəhəbdir. Və həmçinin ölünü daşıyan, cənazəni daşıyan insanın da dəstəmaz alması da müstəhəbdir, yəni vacib deyildir. Və bundan sonra gəlir xofların üzərindən məhsin çəkilməsi, hələlik bununla kifayətlənir. Allah-u Teala işləyib, yaxşına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi və səlləm.